Yangi Ariq 24 kanali. Yangi Ariq 24 kanali. Assalomu alaykum, assalomu alaykum, hurmatli yurtdoshlar, hurmatli obunachilar, yangi Ariq 24 ning doimiy kuzatuvchilari. Köpür zötken savob deb eskilarimiz aytadi dostlar. Savob ayna ko'pchilik insan shurda turgan insonlar sherik bo'lib turdi. Ya'ni bu yerda yana maqsadimiz bor, yo'l qurilish idorasi rahbari. Shurda eng boshda hokim bo'yamiz bor. Shular o'z minnatdorchiligimizni bildiramiz. Yangi Ariq tumani hokimiga va qolaversa yo'l qurilish idorasi rahbarına, ishchi xodimlarına öz minnatdorchiligimizni bildiramiz dostlar. Ko'rib turganlaringizdan Yangi Ariq tumanidagi, ya'ni xalq tili bilan aytilganda paxta zavodining orqa tarafındaki ko'prikimiz xudo xolosa foydalanishga topshirildi. Dostlar, yana Asfaltimiz ham qaynar, issi, yalın urub yaptı dostlar. Üstəminə təptəkiz boldu, çox ki bolib dostlar. Həm yer, birini bildiyiniz də deyəm itdəməyim, bunda paxta zavod, paxta zavodun yolundan gələ vərişdə iki köprik. Dostlar, ki videomuzda yenə bir köprikli göstərdik, şu yolda, tör rakında. Bu köprikimizin üstəm, Yarık döşkleri var idi. Vernem hazır şu gitişte zötüb ötüklerimizde tuttular dostlar. Xullas, Yangi Ariq tümenindeki yengiliklerini Yangi Ariq 24'te görüp burası like basasla, abone olasla, kollab kuvvetlisla, xuda xalasa. Şimdi yengiliklerini köprak görsüturamız ve bərçə mütəsəddi rəhbərlər, bərçə mütəsəddi xadımlara öz minnətdarçılığımızı bildirəmiz. Səbəbi müraciətimiz inabətə alınıb, köprikimiz dostlar faydalanışa tapşırıldı dostlar. Bemalalı indi şu köprikdən faydalanışlarız mümkün buladı. Dostlar, xullas bu videomuzda bugün aynən 2024-cü il 21-ci iyunlu şu günü koyamız dostlar. Tezkar video atıb, şu videomuza like basıb, komentariyada özlərinizi, subyektiv fikirlərinizi hakaret kılmağan halda yetişimi yazasa deyə ümidimiz dostlar. İş cərayallar kızgın rəvişdə gitib durdu dostlar. Dostlar, köprikimizin yenə bir tərəfini aytamız, birilərimizə xuda xalasa rişotkəsi koyuladıkən bir namazı şunu gəpləşdik. Hazırsa köprikimizdən maşınla faydalanışı mümkün. Səbəbi dostlar, köpləb narazıçılıqla səbəb bolub duran yolumuz idi bu. Xuda qalasa yenə bir momma dostlar öz cayında öz yetimini tapdı dostlar. Heç bir momma dostlar inabət alınmayın kamidi. Şunun üçün fəqat sizlərdən ilk fikir komentariyada özlərinizi fikirlərinizi yazıb kollab kuatlab oturasla halkımız üçün gerekli bolgan, halkımız üçün en bir faydalanışa məcbur bolgan köprüklerimizden biri bu işi boladı dostlar. Ne için dese bir de mektep bollara ötüb qaytadı. Bu özü Abxadno yol deyimiz. Abxadno yol katta maşınla ötüb qaytadı. Azı katta maşınla bir de ötməsə bu yoldan getirədi. Bu yolumuzdaki fukaralarımıza narazıçılıqla bilən müracaat kılıb durvədilər. İndi dostlar, köprikimiz açıldı, faydalanışa tapşırıldı. İndi xudan xalasa tümənimizdəki yenə bir kiçik muamma öz yeçimini tapdı bir söz bilə aytqanda dostlar.
Yangi Ariq 24 kanali. Yangi Ariq 24.